Real Televiziya sən son məlumatlarla Moskvadan xəbər verir. Hər vaxtınız xeyir olsun. Rusiya-Ukrayna müharibəsinin gərginləşməsi fonunda rəsmi Moskva Ukraynanın qələbə planına münasibət bildirdi. Kiyev rejiminin başçısı Vladimir Zelenski görünür, öz sülh planını Amerika Birləşmiş Ştatlarının son Ukraynalıya qədər döyüşməklə bağlı diktə etdiyi siyasətin davamı kimi təqdim edir. Bunu Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov Zelenskinin Ukraynanın Rusiya ilə müharibədə qələbə planına münasibət bildirərkən dedi. Dmitri Peskov qeyd etdi ki, artıq neçə həftədir ki, bir növ müvəqqəti sülh planı haqqında danışılır. Çox güman ki, bu Zelenskin indi kamuflaj edib, sülh adlandırdığı Amerikalıların sonuncu Ukraynalıya qədər bizimlə döyüşmək planı ilə eynidir. Orada hansısa başqa plan yoxdur, deyə Kremlin sözçüsü vurguladı. Rusiya ilə Ukrayna arasında sülh danışıqlarını daha əvvəl Rusiya Federal Təhlükəsizlik Xidmətinin direktoru Aleksandr Bortnikov da şərh etmişdi. O, sülh müqaviləsinin əldə olunmamasında və müharibənin daha da kəskinləşməsində NATO-nu ittiham etmişdi. Rusiya Xarici İşlər Naziri Sergey Lavrov da sülh müqaviləsinin əldə olunmamasında Qərbi ittiham etmişdi və Rusiya-Ukrayna münaqişəsini izamlamaq istəyir, amma Qərb dürüst diplomatiyaya hazır deyil, deyə vurğulamışdı. Rusiya Müdafiə Nazirliyindən də bir sıra açıqlamalar var. Rusiya Müdafiə Nazirliyinin verdiyi məlumata görə son sutka ərzində, son 24 saat ərzində Donetsk istiqamətində Krasni Yar, Lugansk istiqamətində isə Nevskaya yaşayış məntəqələri Rusiya ordusunun nəzarətinə keçib. Məlumatda həmçinin bildirilir ki, Ukrayna ordusu son sutka ərzində müxtəlif istiqamətlərdə 1820 nəfər hərbisini itirib. Rusiya Müdafiə Nazirliyi məlumatında son 24 saat ərzində Rusiya hərbçilərinin Ukraynanın Nikolayev rayonundakı zirehli tank zavoduna raket hücumu həyata keçirdiyi də diqqətə çatdırılır. Zərbə nəticəsində müəssisənin 5 sənaye binası vurulub, 10 ədəd zirehli texnika, o cümlədən 6 tank məhv edilib. Zavodda zirehli texnikanın istehsalı və təmiri dayandırılıb, deyə məlumatda bildirilir. Rusiya ərazilərinə də hücum davam edir. Belə ki, Rusiya Müdafiə Nazirliyinin məlumatına əsasən, son sutka ərzində Rusiya səmasında Ukrayna ordusuna məxsus 3 pilotsuz uçuş aparatı vurulub. Onlardan ikisi Belqrad, biri isə Voronej vilayəti səmasında məhv edilib. Xəsarət alanların olmadığı qeyd olunur. Rusiyadan bir məlumatı da diqqətinizə çatdıram. Rusiyada qanunsuz miqrant tərəfindən cinayət törədilməsi ağırlaşdırıcı hal kimi tanınacaq. Bu barədə Rusiya Dövlət Dumasında bugün müzakirəyə çıxarılan qanun layihəsində bildirilir. Qeyd edim ki, Rusiya Dövlət Duması qanunsuz miqrant tərəfindən cinayət törədilməsinin ağırlaşdırıcı hal kimi tanınmasına dair layihəni birinci oxunuşdan qəbul etdi. Bu sahada çatdırmaq istədiklərim bu qədər. Real Televiziyasının Rusiya Bürosundan İqbal İlqaroğlu.